Qarşıda bizi Təbrizin hələ çox görməli, gəzməli yerləri gözləyir. Təbrizin ən hündür məkanında yerləşən bu gölün əzəl adı El Gölü olub. Sonradan Şah gölün yan yörəsini düzəltdirib, ona yeni görkəm verdiyi üçün bu yer Şah gölü adlanmağa başlayıb. Az sonra isə burada böyük mehmanxana restoran, Pars Otel tikilib. El gölü, Şah gölü, Pars Otel. Bunlardan hansını taksi sürücüsünə söyləsən, səni gətirib bura çıxaracaq. Soyuqlar düşdümü, Təbrizin harasında olmasa da, El gölündə qarı əskik olmaz. Ağacların qalın və nazik budaqları üzərində, salxım söyüdün başında qar topalarını gördükcə, insanın xəyalı ən incə duyğularla çulğalanır. Təbrizin dəmiryol vağzalı. Həyətində dəmir hasara alınmış lokomotiv var. Dedilər ki, bu Təbrizdə ilk paravozun lokomotividir. İndi açıq səmada muzey eksponatına çevrilib. İran dövləti tarixinin hər abidəsini, beləcə ən dəyərlisindən tutmuş ən sadəsinə qədər hifz edib gələcək nəsillərə əmanət qoyur. Yaxud bu qonqa. Daş lövhənin üzərində qonqa haqqında rusca məlumat var. Qrammatik səhvləri olsa da başa düşüləsidir ki, burada yazılıb. Qonqa rus sözüdür. Mənası atla gedən tramvaydır. Hicri qəməri tarixi ilə 1280, miladi ilə 1860-cı ildə İranda, Təbrizdə ən yaxşı nəqliyyat vasitəsi kimi şəhərin mərkəzindən sərnişinləri dəmiryol vağzalına gətirirdi. Bu, təxminən 40 il belə davam edib. Bakıda da 20-ci əsrin əvvəllərində nəqliyyat vasitəsi qonqa olub. Bunu yaşlı insanlar görüb. Biz isə ötəri də olsa, olmasın bu olsun kino filmində görmüşük. Amma görün, burada qonqanı İranlılar necə saxlayır. Vaxtı ilə içərisində gedən adamları belə sanki əbədiləşdirərək heykələ döndəriblər. Kimi əllərini əsasına söykəyib, səbirlə mənzil başına çatmağa gözləyir. Kiminin gözləri yol çəkir. Bu uşaq atasına haransa göstərir. Ana balasının əlindən tutub, qayğılı nəzərlərlə yola sarı baxır. Ata jurnal oxuyur oğlu ilə. Kimi isə gecikib, qonqanın arxasınca qışqıra-qışqıra qaçır. Sərnişin isə sakitcə bu cavana baxır. Mən də öz növbəmdə qonqaya minib, 100 il qabaqki sərnişinlərə salam verdim. İl əvvəl Təbrizin küçələrini dolaşan, insanları mənzil başına çatdıran daşlaşmış qonqa indi də bu tay həmvətənlisini tarixi keçmişinə aparırdı. Və nəhayət qonqadan düşürəm, keçmişdən zəmanəyə enirəm. Təbrizdə məşhur ziyarətgahlardan biri Şairlər Məqbərəsi, Məqbərətül Şuaradır. Cənubi Azərbaycanda adam bir daha şahidi olur ki, bütövlükdə Azərbaycan şairlər diyarıdır. Burada sözə, sənətə, şeirə qiymət ölçüsüzdür. Şairlər məqbərəsinin həyətinə daxil olarkən, bizi dahi Azərbaycan şairi Məhəmməd Hüseyn Şəhriyarın büstü salamladı. Ayaq saxladıq. Heydər baba, sənin göynün şad ol. Dünyalarkən ağzın dolu dad olsun, səndən keçən tanış olsun, yad olsun, deynə mənim şair olur.
Şəhriyar, bir əmridir qəm üstünə qəm qatar. Müasir Azərbaycan poeziyasının ən qüdrətli sənətkarlarından biri kimi hələ öz sağlığında Yaxın Şərq, İran, Azərbaycan, Türkiyə, İraq və digər ölkələrdə geniş şöhrət qazanmış Şəhriyar İranda çağdaş fars şeirinin yaradıcılarından biridir. Amma Şəhriyarı bu tay azərbaycanlılara daha çox sevdirən və tanıdan məşhur Heydər Babaya salam poemasıdır. Çünki Təbriz ləhcəsində yazılmış bu mənzumədə Azərbaycanın milli varlığı öz əksini tapıb. Sonra Əfzələddin Xaqani Şirvaninin büstü ilə də salamlaşıb, 1000 ildən artıq yaşı olan şairlər məqbərəsinə daxil olduq. Səkkiz güşəli şüşə tavandan işıqlanan, beş tağlı və qəliz həndəsi quruluşa malik bu məqbərə elə ilk baxışdan öz heyran edici gözəlliyi ilə insanı ovsunlayır. Vaxtı ilə burada 400-ə yaxın İran, Fars və Türk şairlərinin qəbirləri olub dedilər. Güclü zəlzələdən sonra yerin dərinliyinə uçub torpağın qatlarına qovuşmuş qəbirləri götürmək mümkün olmadığından, hal-hazırda burada klassik şərq ədəbiyyatının cəmi 14 nümayəndəsinin məzarları və bu mis lövhələr üzərində onların şəkilləri əks olunmuş məlumatlar var. Məqbərətül Şuara, Məqsud Əli Təbrizi, Lisane-i Şirazi, Zəhrəddin Faryaqi, Şəmsəddin Səccazi, Xaqani Şirvani, Əmmami Təbrizi, Qətran Təbrizi, Məğribi Təbrizi, Zülfəqani Təbrizi, Mücərrəddin Təbrizi, Məhəmməd Hüseyn Şəhriyar və digər məşhur İran şairlərinin uyuduğu məzardır. Məqbərətül Şuaranın üzərindən Təbriz şəhərinə gözəl bir mənzərə açılır. Köhnə məscidin minarəsinə baxdıqca gözlərim yol çəkir. Məqbərətül Şuaranın həyətinə inirik. Hasar boyu gözəl təbiət təsvirləri insanı heyrətə salır. Qeyd edim ki, biz belə şəkillərə istər Tehranın, istər Təbrizin, istərsə də İranın digər şəhərlərində tez-tez rast gəlirdik. İlk baxışda elə bilirsən, bu peyzaj hansısa muzeydən görüntülərdir. Yox, bu gül çiçəklər, dağ yamaclar, ətəyindəki ağaclar, gözəl kənd evi, mavi yaşıla çalan göl, və təbiətin əsrarəngiz gözəllikləri daş hasarın üzərinə rəngli boyalarla çəkilmiş şəkillərdir. Canlı ağaclar belə bu rəsmin təbiiliyi qarşısında susur. İstər xalçaçılıq sənəti nümunələrində, istər ecazkar məscidlərin şərq naxışlarında, istər belə rəsm əsərlərində, Təbriz əhlinin sənətə, sənətkara yüksək qiymət verdiyi aydın görünür. Təbrizdən danışmaqla tükənməz. Amma Təbrizdə bir neçə gün ərzində görüb müşahidə elədiklərimizdən nə danışdıqsa, onu da qənimət bilin.